Salam dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, Sabunçuda 68 saylı orta məktəbin 49 nömrəli nəqliyyat xəttinin tam yaxınlığında, son dayanacağının tam yaxınlığında yerləşən 3 otaqlı, əsas məsələ sənət kupçu olan Kupçalı həyət evini çəkib sizə təqdim edirik. Bu balaca bir yataq otağımızdır. Uşaq üçün nəzərdə tutulub. İkinci geniş yataq otağı. Çəkilişin əvvəlində gördüyümüz evin studiyo mətbəxi idi, qonaq otağı və mətbəx birlikdə. Evin balaca bir həyətyan sahəsi var. Yerləşdiyi yerə söz ola bilməz. Dayanacağı məktəbin tam yaxınlığında yerləşir. Bura isə evin dəhlizi, giriş hissə, sanitar qovşağı və hamam otağı birlikdə. Evin balaca bir həyətyan sahəsi var. Həmin qeyd elədiyim həyətyan sahə qiymət 55 min manatdır. Real alıcılar üçün endirim nəzərdə tutulub. Səhifəmizdə əlaqə saxlamaq üçün nömrəmiz qeyd olunub. Bu qədər.